Mən Məmmədova Aytən, Naxçıvan şəhər sakiniyəm. Babəş rayonu Nehrəm kənd 3 nömrəli tam orta məktəbində 13 ilə yaxındır ki, müəllimə işləyirəm. Demək, mən hardasa 10 ilə yaxındır ki, təlim tərbiyə işləri üzrə direktor müavini işləyirəm. Elxan müəllim təzə təhsil naziri vəzifəyə gələndən ümumiyyətcə əlbir oldular. Ovni müəllim, Elşən müəllim, bizim direktor hamısı əlbir oldu. Dördü də məni işimdən uzaqlaşdırdılar. Mən bilmək istəyirəm görün, məni nə səbəbə görə işimdən uzaqlaşdırdılar. 70-in zibəndiylə məni işdən azad elədilər. Yəni ki, mən işimin öhdəsindən gələ bilmirəm. Buna baxmayaraq, məni Xəlilli məktəbindən direktor müavini təklif eləyirdilər ki, yəni get sən ora. Yaxşı, mən işimin öhdəsindən orada gələ bilmirəmsə, böyük məktəbdə mən yetərincə işimin öhdəsindən gəlirdim. Yəni bunu hamı bilir, kollektiv də bilir. Mən gedib orada Xəlilə məktəbində yad kollektivdə işimin öhdəsindən necə gələrdim. Sonra mənə dedilər ki, səni dəyişirik şəhər məktəbinə. Mən Naxçıvan şəhərində yaşadığım üçün dəyişirik şəhər məktəbinə. Sonra onu da eləmədilər. Məni elə öz Nehrəm kənd 3 nömrəli tam orta məktəbində 12 saat dərsindən təmin elədilər. Onu da xatırladım ki, bildirim ki, yəni ibtidai siniflər 16-17 saat dərs dediyi halda, mən tək ailə başçısı olduğum halda mənə 12 saat dərs verdilər. Ovni müəllim, Elxan müəllim, Tahir müəllim, Nazir, Mavin, direktor. Onlar üçü sinif yoldaşıdılar. Elşən müəllim isə Ovni müəlliminə yaxın dost kimindir. Onu işdən azad eləmişdilər. Bir də onu gətirdilər, qoydular Babəş rayon təhsil şöbəsinin müdiri. Mən istəyirəm mənim səsimi prezidentim eşitsin. Çünki mən Azərbaycan vətəndaşıyam. Mən istəyirəm mənim səsimi prezidentim eşitsin, görsün ki, Naxçıvanda ümumiyyətcə heç kim heç kimin şikayətinə baxmır. Mən getdim həmkarlar komitəsinin sədrinin Qazanfər Abdullayevin qəbuluna. O da onların sözünü dedi. Bildirdi ki, yəni onlar deyəndir. Onların dediyi düzdür. Bir də mən 24 noyabrda mən öcə görürdüm ki, bunlar məni yoxlamalar təşkil edirlər. Yox, ancaq mənim sənədlərimi yoxlayırlar. Mən 24 noyabrda Emin Əmrullayev Naxçıvan şəhərinə gələndə mən istehsal mərkəzində onun qəbulunda oldum. O bildirdi ki, yəni heç kim səni vəzifədən azad eləyə bilməz. Sən vəzifəndə işləyəsən. Onlar gedən kimin Elxan müəllim, indiki təhsil naziri yoxlamalar təşkil elədi. Mahir Babayev, Şikar müəllim. Bir də iki dənə qız, onların adını bilmirəm. Onlar gəldilər, mənim sənədlərimi yoxladılar. O səhvdir, bu səhvdir. Yaxşı, səhvdirsə, mən gedib Xəlilli məktəbində necə direktor müavini işləyəcəkdim. Səhvdir, yəni səhvimi deyin, düzəldim. Direktorun sənədlərinə baxmadılar ümumiyyətcə. Heç bir vəzifəlinin sənədinə baxmadılar. Tək mənim sənədlərimə baxdılar. Sonra isə onlar gedəndən sonra Babəş rayon təhsil şöbəsi Elşən müəllim yoxlamalar təşkil elədi. Oradan da Dartsın müəllim, Qafar müəllim, Nazlı müəllim, onlar mənim sənədlərimi yoxladılar. Ümumiyyətcə səhv qoydular, hamısı səhvdir, bütün sənədlər səhvdir. Səhvdirsə direktor niyə onda möhür vurub təsdiqləyibdir? Mən sadəcə onu demək istəyirəm ki, mən direktordan tabeli istədim. Tabeli istəməyimə görə bunlar məndən bu prinsipi apardılar. Aparandan sonra məni işdən uzaqlaşdırdılar. Mən istəyirəm mənim səsimi Emin Əmrullayev, prezidentimiz eşitsin. Bilsin ki, yəni Naxçıvanda vəziyyət bu yerdədir. Heç kim heç kimin şikayətinə baxmır. Mən harada şikayətə getdim, baxmadılar. Mən o qədər məcbur qalmışam ki, indi Bakıya şikayət eləmək istəyirəm. İlk önce bunu diyeyim ki, müəllimlərin sertifikatlaşması imtihanı ki var. Bu sertifikatlaşma imtihanına iki dəfə çəkilib. İki dəfə çəkilib ki, düzdür. İki dəfə çəkilməsinə baxmayaraq, indi o, elə deyək də, işdən azad olunmadı və işində saxlanılmışdı. Sadəcə olaraq bu işində, bu işində böyük problemlər var. Nə mənada problemlər var idi, mən demək, məktəbdə yoxlamalar aparılmışdır. Məsələn, bir iki tək bizim məktəblərdə yoxdur. Bütün müxtəlif istiqa məktəblərində olduğu kimi Nehrəm məktəbində də yoxlama aparılmışdır. Yoxlama aparılan zaman demək, bu bütün hər tərəf, yəni tək bunun sahəsi yoxdur, bütün məktəb yoxlanılmışdır. Və bunun sahəsində böyük problemlər çıxmışdır. Məsələn, deyək ki, dərs cədvəli ilə bağlı böyük problemlər, narazılıqlar var idi. Ondan sonra deyək ki, bunun özünün sənədləşməsi üçün də
Bəs müəllim, bu siz direktorsunuz da, sizə tabidir, siz görmürdünüz o nöqsanları, yəni... Yox, müəllim, idarədə buna dəfələrlə xəbərdarlıq olunmuşdur, şifahi xəbərdarlıq olunmuşdur. Hətta Azərbaycan Respublikası Əmək Məcəlləsi qanunvericiliyinə uyğun buna məlumat da verilmişdir. Hətta bir dəfə 186-cı maddə ilə buna töhmət də elan olunmuşdur. Bu deyir ki, mən tabel tələb elədim direktordan, tabeli, ondan sonra başladı bu şeydir. Yox, onlar hamısı düşər, qışlandı, hə. Xəbərdarlıq olunmuşdur bu adama, bu adam da öz işində dönüş olunmuşdur. Ən nəhayətində belə deyək də, təhsil nazirliyinin, təhsil şöbəsinin belə deyək, yoxlamaları olub məcəddə. Dəfələrlə bundan maliflənin ki, söhbətlər aparılıb ki, bax, sən bu işləri görürsən, bunlardan uzaq olmaq lazımdır. Yəni, bu işlər yaxşı işlər deyil, məcəddə müəllimlər arasında narazılığa səbəb olunur. Yəni, sən fəaliyyətin görsənməli ki, sən dəsmidir ki, bu fəaliyyət göstərsən. Hə, bu nəfələrlə bundan söhbətlər olunur. Hətta maarifləndirici söhbətlər aparıqlar bundan neçə dəfələrlə ki, bu adam üçün də dönüş eləsin, amma alınmayın. Və nəhayətində də belə deyək də, bütün məktəblərdə aparılan yoxlamalar zamanı bunun da sənətləşməsinə, bütün bu sahəsinə də baxılır və burada da məlum olur ki, bu adam işə yararsızdır. Və hətta belə deyək, işdən vəzifədən çıxardılması məsələsində belə pedagog şurada baxılıbdır və pedagog şurada da qərar verilir ki, Azərbaycan Respublikası Əmək Məcəlləsinin 70-ci maddəsinin 2 bəndinə əsasən vəzifədən uzaqlaşdırılsın və məktəbdə müəllim saxlanılsın. Və bu qərarın baxılması üçün həmkarlara müraciət olunur. Və həmkarlar da bu məsələyə baxıblar. Hər tərəfli araşdırıblar da baxıblar ki, bəli, bu qərarın verilməsi. Bu sizin təhsil nazirinin və təhsil nazirinin müavininin sinif yoldaşı olduğu düzdür? Yəni belə bir şey var? Yox, təhsil naziri ilə təhsil nazirinin müavini ilə sinif yoldaşı olmağın burada belə deyim, Elxan Nəcəfov Nehrəm 2 nömrəli orta məktəbində təhsil alıb. Mən də Nehrəm 2 nömrəli orta məktəbində təhsil alıb. Yəni sinif yoldaşı deyilsiniz də, orada o elə bir şey deyə deyə birləşiblər, bu maraqlar onları birləşir. Bu birləşmə söhbəti bilinir. Bu birləşmə söhbəti absurd fikirdir. Yəni Naxçıvanda bu gün, şükür Allaha, aparılan islahatlar, bu bilginə deyək də, görülən işlər, yəni kimlərsinə kölgə salmaq üçün ola bilər ki, bir gün siz kimlərinizə sinif yoldaşı və ya sinif yoldaşı ola bilərsiniz. Yox, təbii ki, orada bir şey yoxdur. Yəni, belə bir fikir səsləndirim, ona görə mən sizdən soruşuram. Yox, indi deyim də, Elxan Nəcəfov da Nehrəm 2 nömrəli məktəbində o vaxt oxuyub, mən Nehrəm 2 nömrəli orta məktəbində oxumuşum. O ara o demək deyil, burada ki, bu sinif yoldaşıdırlar, bunlar birləşiblər, yaxud ne edirlər, bu absurd fikirdir. Aydındır, aydındır. Adam iki dəfə imtihanından kəsilibdirsə, bu adam məktəbdə çıxan nəfərli kollektivə necə rəhbərlik edə bilər, hələ bunu qoyuram kənara. Və rəhbərlik edirsə belə, Məhəmməd Əməllim, axı gərək qaydalara, qanunlara tabi olasın axı. Yoxsa kiminsə belə deyək, mənafiyyə ilə təhsili qurban vermək olmaz axı. Şimdi dediyim kimi, Məhəmməd, bu tək mənim qərarım deyil, mənim verdiyim qərar deyil, bu məsələ müzakirə olunub, hətta həmkarlara təqdim olunub. Həmkarlarda dedi, həmkarlarda onlar o da dedi, özü də deyir ki, həmkarlar baxıbdır bu işə, bəli, dedi. Həmkarlarda bu məsələyə belə nə açıldı ki, bu adamın belə deyək də, maddiyyatı nəzərə alınaraq məktəbdə saxlanılsın və saxlanıldı, ona da hal-hazırda 13 saat dərs verilibdir. Nəsə saat? 13 saatdə dərs verilibdir. Yaxşı, oldu məlum, çox sağ ol. 13 saatına uyğun olaraq 13 saatdə dərs verilibdir və fəaliyyətini də göstərilibdir. On dedi 12 saat, 12 saat dərs verilib mənə, dedi. Yox, 13 saat dərs verilibdir, heç kim də onun fəaliyyətinə məhdudiyyət qoymur, işindədir və işində də davam edir.